Salam. Müəmmə xəbərlər verilişinin saat 15:00 üçün olan Azərbaycan dilli buraxılışı efirdədir. Studiyada sizin üçün Nino Paşayeva işləyir. Tbilisidə Gürcüstan-Səudiyyə Ərəbistanın biznes forumu keçirilir. Tərəflər Gürcüstanın investisiya imkanlarını müzakirə edəcəklər. Eləcə də turizm və daşınmaz əmlak sektorunda investisiya imkanlarına dair panel müzakirələr keçiriləcək. Forum iştirakçıları həmçinin Gürcüstanın nəqliyyat, logistika və enerji qovşağı kimi potensialını müzakirə edəcəklər. Onkoloji diagnoz qoyulan uşaqların xaricdə müalicəsi ilə bağlı dövlət proqramına Türkiyədə 3 xəstəxana əlavə edilib. Yeni klinikalar Acıbadəm Hospital, Liv Hospital və Memorial Hospitaldır. Nəticədə onkoloji diagnoz qoyulan uşaqların dövlətin maliyyə dəstəyi ilə müalicəsi artıq 6 klinikada, o cümlədən İsrail, İspanya və Türkiyənin yüksək texnologiyalı tibb mərkəzlərində mümkündür. Proqram çərçivəsində diagnostika və müalicə kursları, kimyaterapiya, şua terapiyası, cərrahi müdaxilə və proton terapiyası tam maliyyələşdirilir. Onkoloji diaqnoz qoyulmuş uşaqların xaricdə müalicə proqramına 2023-cü ilin avqustunda start verilib və bugünə kimi 50-dən çox uşaq proqramdan yararlanır. Proqram Gürcüstanda Uşaq Onkologiya Dövlət Mərkəzinin açılışına qədər qüvvədə olacaq. Səhiyyə Nazirliyinin nümayəndələri onkoloji diaqnoz qoyulmuş uşaqların xaricdə müalicəsi proqramının tərəfdaş klinikalarından biri olan İxilov Tibb Mərkəzində benefisiyarlarla görüşüblər. Dövlət proqramı çərçivəsində 5 pasiyent İsraildə beynəlxalq standartlara uyğun yüksək texnologiyalı tibb müəssisəsində müalicə alır. Nazirliyin nümayəndələri valideynlər və müalicə edən həkimlərlə də görüşüblər. İxilov Tibb Mərkəzində Gürcü nümayəndə heyəti ilə yanaşı Gürcüstanın İsraildəki konsulluğunun və səfirliyinin nümayəndələri də olub. Siyasətçilər Xarici İşlər Nazirliyi tərəfindən 2024-cü ilin seçkiləri üçün beynəlxalq müşahidəçilərin dəvət edilməsinə münasibət bildirirlər. Müxalifət spektri uzun müddətli müşahidə missiyalarının gəlməsini təqdir edir. Lakin onlar hakim komandanın məktubu daha əvvəl göndərməli olduğunu deyirlər. Gürcü Arzusu partiyasında isə hökumətin fəaliyyət planına əsasən müşahidə missiyalarının dəvətinin məhz fevral ayında nəzərdə tutulduğunu izah edirlər. Gürcü Arzusu partiyasında düşünürlər ki, ATƏT-in Demokratik Təhsisatlar və İnsan Haqları Bürosunun seçki qabağı prosesə qoşulması müxalifətin spekulyasiyalarına son qoyacaq. Xatırladaq ki, Gürcüstanın Xarici İşlər Nazirliyi müşahidəçiləri dəvət etmək üçün dünən ATƏT-in Demokratik Təhsisatlar və İnsan Haqları Bürosunun direktoruna məktub göndərib. Avropa tövsiyələri üzrə işləyən qrupun növbəti iclası sabah keçiriləcək. Müxalifət öz təkliflərini hakim partiyaya təqdim etməlidir. İqtidar komandasının elektorlarının bir hissəsi bildirir ki, onların baxışı artıq qanun layihələri şəklində qanunverici orqana təqdim olunub. Lakin onlar müzakirə formatında da öz təşəbbüsləri barədə danışmağı planlaşdırırlar. Quruculuq strategiyasının 9 prioritet ətrafında müxtəlif məsələlərlə bağlı parlament əksəriyyətinə sualları var. Girçi partiyasında isə görüşün ikinci turuna hazır olduqlarını və bütün maddələrlə bağlı partiyanın mövqeyini ifadə edəcəklərini izah edirlər. İsrail və Həmas arasında silahlı qarşıdurma artıq 132 gündür davam edir. İsrail müdafiə qüvvələri Rafahda qurudan hücum planı hazırlayır. Lakin müdafiə qüvvələri komandirinin dediyinə görə İsrail hücumdan əvvəl mülki əhalinin təxliyəsi üzərində işləyəcək. Bununla yanaşı Livanda da vəziyyət gərgindir. İsrail müdafiə qüvvələri Livandakı Hizbullah hədəflərinə raket hücumu təşkil etdiyini açıqlayıb. Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock İsrailin Rafaha hücumunun humanitar fəlakət olacağını bildirir. Bununla yanaşı Baerbock Almaniyanın Avropa İttifaqını İordan çayının qərb sahilində Fələstinlilərə hücum edən İsraillilərə qarşı sanksiyalar üzərində işləməyə sövq etdiyini deyib. ABŞ Prezidenti Joe Biden ABŞ-dakı fələstinliləri növbəti 18 ay ərzində deportasiyadan qoruyan əmr imzalayıb. Məlumatı Reuters yayır. Nəşrin məlumatına görə Biden administrasiyasının rəsmisi bu addımın təxminən 6000 fələstinliyə təsir edəcəyini bildirib. Ağ Evin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri Jake Sullivan verdiyi açıqlamada
Həmas tərəfindən 7 oktyabrda törədilən dəhşətli terror hücumundan və İsrailin hərbi cavabından sonra Qəzzada humanitar vəziyyətin xeyli pisləşdiyini bildirib. Sullivan qeyd edib ki, Baydanın bu addımı fələstinlilərə ABŞ-da müvəqqəti təhlükəsiz sığınacaq verəcək. Vladimir Putin Rusiyanın Ukraynada daha əvvəl aktiv fəaliyyətə başlamamasından təəssüflənir. Bu barədə Rusiya Prezidenti Rusiya 1 televiziyasına müsahibəsində bildirib. Onun sözlərinə görə Rusiya müharibəyə başlamayıb, o sadəcə olaraq müharibəni dayandırmağa çalışır. Jurnalistin ABŞ-ın mümkün liderləri hazır ki, Prezident Joe Biden və ya Donald Trump arasında Rusiya üçün kim daha yaxşıdır deyə ünvanladığı sualına Putin daha təcrübəli və proqnozlaşdırıla bilən biri olduğu üçün Biden cavabını verib. Bununla yanaşı, Rusiya Prezidenti NATO-nun ABŞ-ın xarici siyasətinin təsir vasitəsi olduğunu və əgər onlar buna ehtiyac olmadığını düşünürlərsə, bunun onların qərarı olduğunu qeyd edib. ABŞ-ın köməyi olmadan cəbhə xəttindəki Ukraynalıların döyüş sursatı tükənir. Bu barədə Amerika Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri Jake Sullivan bildirib. O, Kongresin aşağı palatasının Respublikaçı spikeri Mike Johnsonu qanun layihəsini tez bir zamanda səs verməyə çıxarmağa çağırıb və onun hər iki partiya nümayəndələrinin böyük əksəriyyəti tərəfindən dəstəklənəcəyinə ümid etdiyini bildirib. Amerikanın nümayəndələr palatasının spikeri isə Senatın təsdiqlədiyi Ukrayna və İsrailə yardımı ehtiva edən qanunun Kongresdə təsdiqlənməyəcəyini bildirir. Mike Johnsonun sözlərinə görə buna səbəb sərhəd təhlükəsizliyi məsələlərinin qanuna daxil edilməməsidir. Nümayəndələr palatasının spikeri ABŞ və Meksika sərhədində immiqrasiya böhranını həll etmək qabiliyyətindən olmadığını dediyi Ağ Evi bir daha tənqid edib. Böyük Britaniya BMT-nin, Fələstinin Qaçqınlar Agentliyinin İsrailə hücumda iştirak etməyə hazır olan personalı işə götürməyəcəyinə dair zəmanət almaq istəyir. Bu barədə Britaniyanın Xarici İşlər Naziri bildirib. Bununla yanaşı David Cameron, İsraillilərə və Fələstinlilərə ümid, ləyaqət və sülh gətirməyin iki dövlətli həll yolu olduğunu qeyd edib. Müxalifətin planı nədir və 2024-cü ilin parlament seçkilərində kimin hansı formada təmsil olunacağı hələ də qeyri-müəyyəndir. Müxalifət tərəfi seçki qabağı qruplaşmaların əsas konturlarının yaza qədər müəyyənləşəcəyini iddia edir. Siyasi alyansların və digər yeni partiyaların yaranacağı da ehtimal edilir. İqtidarın bəzi əleyhdarlarının mövqeyi dəyişməzdir. Onlar müxalifət birliyinin vacibliyinə diqqət yetirirlər. Xarici İşlər Naziri İlya Darçeşvili Türkiyə Respublikasına rəsmi səfər edib. Xarici İşlər Naziri rəhbəri Türkiyəli həmkarı ilə görüşəcək, parlamentin sədri ilə də danışıqlar planlaşdırılır. Söhbətin əsas mövzuları Gürcüstan və Türkiyə arasında strateji tərəfdaşlıq, onun dərinləşdirilməsi yolları və iki ölkə arasında münasibətlərin hazırki gündəliyi olacaq. Xatırladıram ki, Gürcüstanda eləcə də dünyada baş verən xəbərlərlə Azərbaycan dilində birtv.ci saytında tanış ola bilərsiniz. Mən isə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.